Hamiləlik zamanı istifadə edilən müayinə üsulları zərərli ola bilərmi? Hansı stomatoloji müdaxilələri etmək olar? Düzgün qidalanma necə olmalıdır? Rentgen zamanı istifadə olunan şüalar çox aşağı dozada olduğuna görə, yəni qorunmasız belə çəkilsə, yenə ciddi bir zərər verəcək ölçüdə deyil, amma biz yenə qarın boşluğunu quruluşun yeləklərlə örtüb qorumuş oluruq. Hamiləlikdə doğru bilinən yanlışlar barədə Ege Hospitalın cərrah mama ginekoloqu uzman doktor Lena Bağırova danışacaq. Hoş gördük sizi. Biz vacib olandan danışmağa toplanmışıq. Vacib olansa səhhətimizdir. Biz Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə verişə başlayırıq. Verişimizin isə qonağı həkim, uzman cərrah, mamaginekoloq Lena Bağırovadır. Ege Hospitalın həkimidir Lena xanım və biz bugün danışacağımız və toxunacağımız mövzu çox önəmli, çox həssas bir mövzudur. Hamiləlik zamanı əslində doğru bildiyimiz yanlışlardan danışacağıq biz. Daha çox müraciət olunur Lena xanım. Yəqin ki sizə bununla bağlı hamilələr və hətta yəqin ki suallar olanda özünüzdə də gülüş yaradan bəzi suallar yaranır. İlkin olaraq başlayaq, hansı suallar daha çox intensivlikdə verilir, yanlış suallar? Hamiləlik biraz həssas bir mövzu olduğuna görə sadəcə bir də qadının özü deyil, həm atalar daxil olurlar işin içərisinə, həm də ailə üzvləri, qaynanalar, analar və s. Ona görə sadəcə ananın deyil, həm də bütün ailənin suallarının dolayısına qarşı-qarşıya qalırıq. Çox sıx gələn suallar arasında daha çox bebeğin cinsiyyətinə bağlıdır ki, cinsiyyətini ön görmək, çox erkən həftələrdə ürək bulanmasını ya da aşərmək dediyimiz, yəni ürəyinin istədiyi ananın hər hansı bir yiyəcəyə görə cinsiyyətini təxmin eləməkdir daha çox qarşılaşdığımız. Sonra ultrasəs müayinəsinin zərərindən bağlı çox suallar gəlir, vaginal müayinə zərərli olub olmamasından bağlı. Çox suallar olur. Biz onların hamısını indi detallı toxunaq istəyirsiniz eğer. Lena xanım, əsas məqamlardan biri toxundunuz ki, məsələn, ananın o dövrdə, hamiləlik dövründə aşırı hansısa qidaya olan yüksək ehtiyacıdır. Bu psixoloji bir durumdurmu, yoxsa fizioloji prosesdir? Bu hamiləlik vaxtı fiziolojik bir durumdur, amma bəzən patoloji hal ala bilir. Daha çox hormonal dəyişikliyə bağlı olaraq qarşımıza çıxır. Amma adətən ilk 3 ay içərisində olur. Həm bulantı qusmaların daha çox olduğu, həm aşərmə dediyim yəni ürəyinin hansısa bir yiyəcək daha çox istəməsi daha çox ilk 3 ayda olur və hormonal dəyişikliklər daha kəskin olur ilk 3 ayda. Fizioloji bir durumdur, qorxacaq bir şey deyil, anormal bir durum deyil. Zamanla keçib gedir zaten, amma bəzən patoloji hal ala bilir. Məsələn, normalda yeyilməyəcək bir şey ürək istəyə bilir. Mövsümə uyğun olmayan bir şey istənilə bilər bəzən. Elə zərərli ola biləcək şeylər. O zaman da ona uyğun önləmlər ala bilərik yəni. Amma adətən fizioloji. Ona uyğun önləmlər hamiləlik dövründə xanıma hansısa başqa bir müdaxilədirmi, yoxsa? Əgər ürək bulanma, qusma ilə bağlı problem varsa, təbii ki, bəlli dərman preparatlarıyla araya giririk, yəni müalicə planlayırıq. Amma yemə şəklini düzənləyərək də, yemə alışqanlığımızı düzəldərək də bunun öhdəsindən gələ bilərik. Amma bəlli fərqli şeylərə olan istək, yəni yeyilməyəcək bir şeylərə olan istəklər bəzən qan azlığının nəticəsi ola bilir, qanda olan bəlli dəyişikliklərin sonucu ola bilir. Ona görə qan analizləri verərək, onlara baxaraq bir problem varsa da, o məsələn, dəmir əksikliyi anemiyasında hamiləlik də daha üzərinə əkləndiyi zaman torpaq istəyə bilir, yemək istəyə bilirlər pasiyentlər. Amma dedim ki, bunun altında yatan bir patologiya varsa, onu araşdırıb, onu müalicə elədiyimiz zaman zaten düzəlmiş olur. Bir də yemək alışqanlığımızı sağlıqlı bəslənmə şəklində düzənlərsək, zaten düzənə girir. İlk 3 ay adətən bunlar olur və zamanla keçib gedir. Əslində, hamiləlik dövrünü bütünlüklə həkim nəzarəti ilə keçirsək, dediyimiz bu hallardan heç qarşılaşmırıq. Niyə qarşılaşdığımız anda qarşısını alan həkimimiz olur? Doktor, əsas məqamlardan biri həm də yanlış olaraq dəyərləndirilən bir məqamdır. Məsələn, ultrasəs müayinəsini, MRT olsun, KT olsun, bütün müayinələrlə bağlı, vaginal müayinələr olsun, bunun zərərli olması ilə bağlı hamilələrdə yaranan bir fikirdir. Zərəri varmı və yoxsa elə sadəcə olaraq ənənəvi fikirdir formalaşır? Müayinələr içərisində təbii ki, müəyyən miqdar zərərli olma ehtimalı olanlar da var.
var, onu həkim müayinə elədiyimiz zaman, yəni pasiyenti müayinə elədiyimiz zaman biz onlara zaten bildiririk. Amma hamiləliyi bizim 9 ay süresi boyunca takip elədiyimiz yol zaten ultrasəs müayinəsindən takip edirik. Ultrasəs müayinəsi bütün bu müayinələr arasında ən zərərsiz, hətta heç zərərli olmayan bir müayinə olduğu üçün zaten hamiləlik bu şəkildə təqib edilir. Ultrasəsi biz həm qarından baxa bilərik, həm də vaginal yoldan baxa bilərik. Vaginal yoldan biz daha çox erkən həftələrdə hamiləliyin təyini zamanı istifadə edirik. Məsələn, boru hamiləliyi ola bilər, uşaqdan kənar hamiləlik növləri ola bilər. Və yaxud ilərləyən həftələrdə biz vaginal müayinəni plasentanın, ciftin uşaqlıq boynuna nə qədər yaxın yerləşməsi, invaziyon dediyimiz uşaqlıq divarına bitişmələrini müəyyən eləmək üçün istifadə edirik və hətta deyərdim ki, heç bir başqa bir müayinə bu müayinənin yerinə keçmir. Vaginal müayinə kəsinliklə zərərli deyil. Pasientlər ən çox qorxduqları vaginal müayinə olacaq, hamiləlik düşüklə nəticələnəcək. Belə bir şey yoxdur. Olsa zaten biz eləməliyik o vaginal müayinə. Əgər düşüklə sonuçlanacaq bir şey varsa, həkim zaten bunu eləməz. Amma dediyim kimi, bəzən vaginal müayinə əvəz edilməz olur və mütləq şəkildə icra edilməsi gərəkir. O zaman da pasientlər bundan qorxmasınlar. Vaginal müayinənin qarından ultrasəslə heç bir fərqi yoxdur. Ultrasəsin ümumiyyətcə rentgen şüası olmadığına görə bir səs dalğasıdır. Səs dalğasını ötürürük və uşağa dəyərək geri qayıdır və bir silüeti oluşmuş olur ekranda. Biz onun sonucu olaraq diaqnoz qoyuruq. Bəbəyin ürək döyüntülərinə baxırıq, ölçümlərinə baxırıq, patoloji bir durum varmı, yoxmu ona baxırıq. İlərləyən həftələrdə suyu, ciftin yerləşməsi, cift arxası patologiya və s. hamısı qiymətləndirilir. Bunun uşağa ultrasəs dalğasının heç bir zərəri yoxdur. Vaginal müayinənin də yenə bir zərəri yoxdur. Necə qarından baxılır ultrason, elə də vaginal yoldan baxıla bilər. Çünki vaginal ultrason baxdığımız zaman biz uşaqlıq içərisinə yerləşdirmirik probu. Vagina uşaqlığın qonşu orqanıdır. Necə qarın ön divarı uşaqlığın bir qonşu orqanıdır. Vaginada onun kimi necə qarından baxılır, o şəkildə də vaginadan baxılır və bunun hər hansı bir erkən doğma, düşüyə səbəb olma kimi bir durum söz konusu deyil. Bəlli durumlar var ki, su kisəsinin artıq vaginaya sarkması və yaxud da ki, qanamalı totalis dediyimiz plasentanın aşağıda yerləşməsi və s. kimi o zaman daha diqqətli olaraq müayinə aparılır. Amma yenə də dediyim kimi hər hansı bir erkən doğma düşüyə yol açmır. Bunların arasında, müayinələr sırasında KT-nin kompüter tomografiyasının daha qismən zərərli olması, amma o da ən son anda əgər ehtiyac varsa, yəni uşağın və ananın hamiləlik dövründə. Hamiləlikdə istifadə eləmədiyimiz bir yöntəmdir kompüter tomografiyası. MRT-ni istifadə edirik. MRT də yenə maqnit rezonans dalğaları vasitəsilə baxılan bir müayinə metodudur. Özəlliklə biz daha çox uşaqlı fetusda olan anomaliyaları dəqiq diaqnoz qoymaq üçün istifadə edilir, fetal MRT edilir. Özəlliklə beyinlə bağlı ciddi bir anomaliyaları varsa, ultrasəsdə dəqiq diaqnoz qoyula bilməyən bəzi anomaliyalar olur ki, onu biz fetal MRT ilə diaqnoz qoya bilirik. Fetal MRT də yenə hər hansı bir bəbəkdə döldə problem yaratmadan çəkilir. Sadəcə kontrast maddə istifadə eləmirik. Kontrast maddənin bəzən yan etkiləri, alerjisi və ya böbrək üzərinə negatif etkisi ola bilər. Amma kontrast maddə istifadə etmədən çəkilən MRT-nin döl üzərinə hər hansı bir negatif etkisi yoxdur. Ona görə hamiləlikdə gərəkirsə MRT çəkilə bilər. Kompüter tomografiyası biraz fərqlidir. Bu rentgenlə eyni kateqoriyaya girir və hamiləlikdə çox istifadə eləmək istəmədiyimiz bir müayinə metodudur və mümkün mərtəbə əgər kompüter tomografiya çəkilməsi gərəkirsə və MRT onu yerinə keçə biləcək bir durumdursa, mümkün mərtəbə MRT-yə ağırlıq veririk. Amma rentgenə gəldiyimizdə, məsələn, bəlli xəstəklərin diaqnozunun qoyulmasında rentgenə ehtiyac varsa, hamiləlikdə bəlli şərtlər altında rentgen çəkilə bilər. Amma yenə də burada biz kar-zarar oranına baxırıq. Genəliklə, tək səfərlik çəkilən, məsələn, diş rentgeni olsun, aksiya rentgeni olsun və s. qarın boşluğu hissəsini qurğuşun yeləklərlə, önlüklərlə qoruyaraq çəkilə bilir. Və o qurğuşun yeləklər rentgen şüalarını bəbəyə ötürməkdənə görə biz bəbəyə qorumuş oluruq. Amma, məsələn, diş rentgeni də dişə baxılmalıdır, rentgen çəkilə bilər və ya toraksa, yəni göğüs bölgəsinə çəkilən rentgenlər istifadə edilə bilər. Və bu rentgen zamanı istifadə olunan şualar çox aşağı dozada olduğuna görə, yəni qorunmasız belə çəkilsə, yenə ciddi bir zərər verəcək ölçüdə deyil, amma biz yenə də nə olur, nə olmaz, rentgen çəkəciksə qarın boşluğunu qurğuşun yeləklərlə örtüb qorumuş oluruq. Diş rentgenindən danışdınız. Hamiləlik zamanı həm də ən çox verilən suallardan və hamilələrimizin ən qorxduğu məqamlardan biri diş müalicələrinin, ümumiyyətlə stomatoloji müdaxilələrin olunması hansı həddə mümkündür, zərərlidirmi, zərərli deyilmi?
hamiləlik ümumiyyətcə diş problemləri çox qarşımıza çıxır. Bunun səbəbi də yenə hamiləlik zamanı dəyişən hormonlara bağlıdır. Kalsium mübadiləsi dəyişir və daha çox kalsiumun sümüklərdən, dişlərdən qana keçməsi çoxaldığına görə diş qırıqları, dişlərdə kariyeslər və s. daha çox olur normal bir dönəmə görə. Biz ümumiyyətcə bütün hamilələrə, bütün qadınlara tövsiyə edirik ki, hamiləlik planlamamışdan qabaq bir diş müayinəsindən keçib, varsa hər hansı bir problemli bir diş öncədən müalicə olması təbii ki daha yaxşı olar. Amma deyək ki, qadın hamilə qalıb və 5 aylıq, 6 aylıq və s. bir hamiləlik mövcuddur və diş ağrısı başladı. Bu zaman diş ağrısının, diş çəkdirmənin, diş müalicəsinin çox zərərli olduğunu düşünərək həkimə müraciət eləmirlər, ağrı kəsicilərlə keçinlər və bəzən təəssüflər olsun ki, gec qaldıqları üçün diş abselərinə çevrilir və artıq sistemik iltihabi reaksiyalar başlayır, Allah qorusun, sepsisə qədər gedib çıxa bilər bu durum. Ona görə hər hansı bir problem olduğu zaman mütləq diş həkiminə müraciət etmək lazımdır. Diş həkimi zaten müayinə etdiyi zaman müalicəlikdirmi, çəkilməkmi lazımdır və s. bunu dəyərləndirəcək. Dediyim kimi, hətta gərəkirsə, bizlə məsləhətləşirlər qadın doğumcularla diş həkimləri rentgen konusunda. Əgər yəni, vacibdirsə, çəkilməsi gərəkirsə, qorunaqlı rentgen də çəkilə bilər. Diş çəkilmələri icra edilə bilər. Zatən diş müalicələri yerli keyləşdirməklə olur, lokal anesteziyan olur. Lokal anestezi demək sadəcə o bölgənin uyuşması demək. Yəni, sistemik bir dərman istifadə edilmir. Sadəcə o bölgə uyuşur. Və hamiləliyə uyğun təbii ki, dərmanlar, hamiləlikdə istifadə ediləcək və edilməyəcək dərmanlar var. Hamiləlikdə istifadə edilə biləcək dərmanlarla lokal yerli keyləşdirilərək diş çəkilə bilər, diş müalicəsi icra edilə bilər. Yəni, qorxmasınlar diş həkiminə müraciət etməkdən, diş çəkdirməkdən də qorxmasınlar. Amma tövsiyə olunur ki, hamiləliyə abunəlik planlaşdırılmadan öncəsində. Məsələn, planlı bir diş implantı qoyduracaq hamilə və s. Bunu təbii ki, hamiləlik dönəmdə deyil, hamiləlikdən sonra hətta zaxılıq dövrünün bitdikdən sonra planlayırıq. Yəni, 40-ı çıxdıqdan sonra, doğumdan sonra, ananın 40-ı çıxdıqdan sonra planlayırıq. Planlı bir şeydirsə. Amma təcili bir durum gəlişibsə hamiləlik zamanı mütləq şəkildə gərəkən nəsə yapılmalıdır. Yəni gecikdirmədən, daha doğumu gözləyin falan demədən müdaxiləlik bir durum varsa müdaxilə etmək lazımdır. O zaman biz hamilələrimizi rahatladıq. Çünki zəruri müdaxilə ehtiyacı varsa dişlərinizlə bağlı gedib müalicə elətdirirsiniz. Və ən çox verilən suallardan biri də budur ki, adətən hamilə xanımlarımız və hamilə xanımlarımızın ətrafında olan onların birinci dərəcəli yaxınları bir mənalı şəkildə onların iki nəfərlik qidalanmağını tövsiyə edirlər. Yəni, sən artıq iki canlısan ifadəsi ənənəvi halal şəklini alıb. Bunun zərərlərini biz bilirik. Əslində, iki nəfərlik qidalanma hamilənin özü üçün də, körpü üçün də kifayət qədər zərərlidir. Amma daha bir tibbi tərəfdən izahını istərdik sizdən. Hamiləlik zamanı iki nəfərlik bəslənmirik. Kəsinliklə tövsiyə elədiyimiz bir durum deyil. Normaldə hamiləlik fiziolojik bir durumdur və ilərləyən həftələrdə bəlkə 400-500 kalorilik bir fazla ehtiyacımız ola bilər, amma hamiləliyin ta başından iki nəfərlik bəslənmə kəsinliklə çox yanlış bir bilgidir, yanlış bilinir. Buradakı əsas səbəb hamiləlik zamanı fazla kilonun alınmasıdır. Fazla kilo almaq normaldan çox çəki artımı hamiləlik şəkərinin tətikləyicisi ola bilir. Və hamiləlik şəkəri çox ciddi komplikasiyonlarla qarşımıza çıxır. Hamiləlikdə oluşan şəkər sadəcə ananın şəkər xəstəliyi deyil, həm də dölü etkiləyir. Həddindən artıq böyük dölünlə qarşılaşırıq və bu doğum komplikasiyonlarına gətirib çıxarır və yaxud çox sululuğa bağlı komplikasiyonlara gətirib çıxarır. Vaxtın əvvəl su gəlişi olur, göbəkciyəsinin sarkması ola bilir və s. Və bundan da hər şeyi keçdim. Ananın şəkəri yüksək seyrətdiyi zaman ana qarnında ani bəbək ölümlərinə gətirib çıxara bilir. Ona görə hamiləlik şəkəri biz rutin olaraq 24-28-ci həftələr arasında bütün qadınlara şəkər yükləmə testi eləyərək hamiləlik şəkəri varmı yoxmu mütləq baxmaq istəyirik. Ona görə kilo kontrolü çox önəmlidir bizim üçün. Hamiləlikdə ideal kilo alımı 8-14 kilo arasıdır. Amma təbii ki, bu hamilədən hamiləyə dəyişir. Çox arıq başlayıbsa qadın hamiləliyə daha çox kilo ala bilər. Çox kilolu başlayıbsa daha az kilo alması tövsiyə olunur. Ona görə yəni bu hər standart bir rəqəm deyil, hər pasiyentdə fərqli önərdə bulunuruq kilo üçün. Amma genel olaraq aşırı fazla kilo alımı çox tövsiyə olunan bir şey deyil. Bunun da altında yatan tək şey çox yemək olur. Və hərəkətsiz olmağı da, hamilələr üçün hərəkət də çox önəmlidir, elə mi? Mütləq, mütləq hamiləlikdə biz həftədə 3 dəfə gün aşırı olacaq şəkildə yarım saat 40 dəqiqə orta tempo ilə yürüyüş tövsiyə edirik və mütləq
mütləq şəkildə bəsləməni düzənləmək lazımdır. İlk 3 ayda zaten çox hamilələrdə bulantı, qusma ön planda olduğu üçün kilo alınmır adətən. Hətta kilo verən pasiyentlər də olur. Bu da onları qorxutmasın normaldir. 1-2 kilo verilə bilir ilk 3 ayda, amma aşırı qusma söz konusudursa, qanda keton cisimləri artıb və dehidratasiyona bağlı olaraq problemler karşımıza çıxa biləcəyi üçün mütləq şəkildə həkimə müraciət edib aşırı bulantı qusmada bunu müalicə eləmək lazımdır, məsləhətdir. Amma hafif bulantılarda zamandan keçəcəyi üçün çox da narahat olmasınlar, qorxmasınlar. Amma daha çox kilo alımı başlayır 5-ci, 6-cı aydan sonra. Əsas kontrol o zaman hani kilo alımına kontrol eləmək lazımdır. Bizim hamiləlik zamanı əsas bəslənmə şəklimiz az-az sıx-sıx bəslənmədir. Normalde biz adətən 3 öğün yemək yeyirik, səhər, günorta, axşam şəklində. Amma hamiləlikdə biz bunu 5-6 öğünə çıxartmağı planlayırıq. Az-az sıx-sıx. Bu da həm mədə problemlərinin qarşısını alır, həm də o acıqmalara qarşı, hamilənin acmasına qarşı aradakı olan bəsləmələr onun tox qalmasına səbəb olur. Ona görə sağlıqlı, bizim əsas istifadə, yəni önərdiyimiz hamilələrə iki nəfərlik deyil, tək nəfərlik, amma sağlıqlı bəslənmək. Asitli içəcəkləri menyumuzdan çıxardacaq, aşırı duzlu, istiotlu yeməklərdən uzaq duracaq, daha çox sağlıqlı təbii qidalara üstünlük verəcəyik. Meyvə, səbzə ağırlıqlı, amma təbii ki, proteini də əksik eləməyəcəyik. Mütləq şəkildə ət, balıq, toyuq məhsulları, amma təbii ki, mövsümünə uyğun və yaxşı pişmiş şəkildə olacaq. Hamiləlikdə az pişmiş qidalar tövsiyə eləmirik, bəlli infeksiyonlardan dolayı. Yeşilliklər, yaşıllıqları, yəni daha yaxşı yumaq mütləq lazımdır. Su da heç deyilsə, bir 10-15 dəqiqə gözlədib, ondan sonra yuyub, tüketmək məsləhət olunur. Və meyvələr də biz hani sağlıqlı olaraq bilirik, amma aşırı bir meyvəni aşırı tüketersek, məsələn, üzüm çox glukozadan zəngin bir meyvədir. Fazla tükətdiyim zaman o da fazla kilo alımına gətirib çıxardır. Yenə dozunda, miqdarında bəlli porsiyalarla tüketmək mütləqdir. Yəni, hamiləlik bir xəstəlik deyil. Hamiləlik fizioloji bir durumdur və o durumu da normal qaydada yürütmək lazımdır. Və son olaraq bir məsələyə də toxunmağınızı istəyirəm. Əminəm ki, bu sualla da qarşı-qarşıya qalırsınız. Mədəmdə yanğı var deyir hamilələr. Bu daha çox uşağın saçının çıxması ilə əlaqələndirilən yenə də ənənəvi bir yanaşma var. Belədirmi bu? Təbii ki, saç çıxmasının da əlaqəsi yoxdur hamiləlikdəki mədə yanmasının. Mədə yanması da yenə daha çox 5-ci, 6-cı aylardan sonra başlayır. Bu aylarda başlamanın hormonal səbəblərin yanı sıra, həm də uşaqlıq artıq böyüdüyü üçün qarın boşluğunda, bilir ki, mədə də qarın boşluğunda yerləşir, uşaqlıq da qarın boşluğunda yerləşir. Uşaqlıq böyüdüyü zaman qonşu orqanlara daha az sahə qalmış olur. Və mədə içəriyi o baskıdan dolayı geri gələrək, əslində bizim mədə yanması olaraq bildiyimiz şey, qida borusunun mədəyə birləşdiyi hissədə olan yanmadır. Mədənin turşulu möhtəviyyatının qida borusunun o mədəyə yaxın hissəsinə toxunaraq orada yanmaya səbəb olur. Biz onu mədə yanması olaraq qiymətləndiririk, amma dolayısıyla bu qida borusunda olan yanmadır. Və dediyim kimi, o qarın boşluğunda artıq mədənin pozisiyası dəyişir, qida borusu ilə mədə arasında olan bucaq dəyişir və bu həm hormonlara bağlı olur, həm də mexanik olaraq uşaqlığın yuxarıya doğru böyüməsi nəticəsində olur və bu ona bağlıdır. Yəni, o 6-cı aylardan çıxmağın səbəbi də uşağın saçının çıxmağından deyil, qarının, uşaqlığın daha çox böyüməsindən əlaqəlidir və hormonal faktorlar da təbii ki, burada rol oynayır. Təşəkkür edirəm sizə. Daha çox xanımlarımızın dilindən gələn sualları istədim sizə yönəldim. Siz də onlara gülmədən cavab verdiyiniz üçün də çox sağ olun. Çünki həqiqətən bizim üçün gülməli gələn bəlkə, amma xanımların özü üçün o dövrdə yaşadığı haldır və onları da doğrusunu bilmək daha doğru olar. Təşəkkür edirəm, çox sağ olun. Mən isə sizinlə sağollaşıram gələn verilişimizə qədər və qeyd edeyim ki, həftənin 1-ci, 3-cü, 4-cü günü səhər saat 9-da evlərinizin qonağı olacağıq. Əsas öncəliyimiz səhətimizdir.